Geceniz xeyir, İTV Xəbər efirdədir, studiyada Ceyhun Əlidir. Prezident İlham Əliyev Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel ve Ermənistan Başnaziri Nikol Paşinyan arasında görüş geçirilir. Görüş Azərbaycan ve Ermənistan arasında bir sıra məsələlərin həlli yollarını tapmaq istiqamətində birgə səyləri inkişaf etdirmək məqsədi daşıyır. 4 ay sonra Prezident İlham Əliyev yenidən Brüsseldədir. Gündəm isə post-müharibə məsələləridir. Qarşılamanın ardınca iki tərəfli görüşlər başlayır. Binaya daxil olarkən belə üzündə əminlik olan Prezident İlham Əliyev Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel ilə görüşür. Elə Ermənistanın başnaziri Nikol Paşinyan da Charles Michel ilə görüşür. Lakin onun öz ifadəsi olduqca fərqlidir. Üç tərəfli görüşdə də vəziyyət eynidir. Paşinyanın üzündə ciddi narahatlıq var. Lakin dövlət başçısı və Charles Michel məmnun görünürlər. Dörd ay öncə Brüsseldə, elə bu binada həmin vəziyyət idi. Masa arxasında əyləşən liderlərdən yalnız biri halından məmnun deyildi. Diqqət yetirdikdə 44 günlük vətən müharibəsindən sonra keçirilən bütün görüşlərdə Paşinyanın üz ifadəsinin eyni olduğunu görmək olar. Bu isə sözlə ifadə etməyə ehtiyac belə duymadığımız həqiqətin nəticəsidir. Fidan Şakirqızı, İTV Xəbər. Qeyd edək ki, üç tərəfli görüş artıq 3 saatdan çoxdur ki, davam edir. Efes 2022 Çoxmilləti Təlimi Hazırlıq Mərhələsi çərçivəsində hərbi qulluqçularımız dəniz yolu ilə düşmən arxasına sızma, sahil xəttini minalardan təmizlənməsi, şərti düşmənin sahildə yerləşən hərbi obyektindən basqın və terrorçuların zərərsizləşdirilməsi üzrə fəaliyyətləri icra ediblər. Qeyd edək ki, 2022-ci ilin may-iyun aylarında Türkiyənin İzmir şəhərində keçiriləcək Efes 2022 Çoxmilləti Təlimin 4 mərhələdə keçirilməsi planlaşdırılır. Həmçinin il ərzində hərbi qulluqçularımız digər müxtəlif beynəlxalq təlim və seminarlarda iştirak da edəcək. İTV Xəbər efirdədir. Qazdan istifadə qaydalarında dəyişikliklər edilib. Dəyişikliyə görə qaz qurğularında texniki baxış üçün tələb olunan sənədlərin siyasi genişləndirilib. Belə ki, bundan sonra enerji məsələlərini Tənzimləmə Agentliyi tərəfindən sənaye qaz qurğusunun istismarına icazə vermək üçün toplanan sənədlərə ərizə də əlavə edilməlidir. Ərizəçi hüquqi şəxs, xarici hüquqi şəxsin filialı, nümayəndəli olduqda hüquqi şəxslərin dövlət reyestrinə çağırışın surəti, ərizəçi fərdi sahibkar olduqda şəxsiyyət vəsiqəsinin surəti, ərizəçinin vergi ödəyicisi kimi uçota alınması haqqında şəhadətnamənin surəti və ərizədə qeyd olunan obyektlərdən hər biri üzrə ərizəçinin mülkiyyət, istifadə və ya icarə hüququnu təsdiq edən sənədin surəti əlavə olunur. Qeyd edək ki, məhz təhlükəsizlik tədbirlərinə əməl olunmadığına görə bir neçə gün öncə şəhərin mərkəzində Location gecə klubunda baş verən partlayış nəticəsində bir nəfər ölüb, 37 nəfər müxtəlif dərəcəli bədən xəsarəti alıb. Xatırladaq ki, təbibin tabeli müəssisələrindən vəziyyəti kritik ağır olan iki nəfərdən biri, 1999-cu il təvəllüdlü Fərqanə Eynullayeva, həkimlərin bütün cəhətlərinə baxmayaraq dünyasını dəyişib. 2022-ci il Şuşa ili çərçivəsində mədəniyyət paytaxtında son 30 ildə ilk dəfə yamaç paraşütündən uçuş həyata keçirilib. Bu barədə videonun Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinin İdarə Heyətinin sədri Məftun Abbasov öz Twitter hesabında paylaşıb. Uçuş şəhərin ən yüksək nöqtələrindən biri sayılan Qızılqaya massivindən 1400 metr hündürlükdən yerinə yetirilib. Profesional yamaç paraşütü pilotu olan Fərid Məmmədov tərəfindən reallaşdırılan uçuş zamanı Şuşa səmasını qələbə rəmzimiz olan Azərbaycan bayrağı bəzəyib. Xatırladaq ki, dünya paraplan xəritəsində yamaç paraşütü üçün Qarabağda yeganə uçuş məkanı Şuşa şəhəri göstərilib. Uçuş gələcəkdə ekoturizm məkanına çevrilməsi nəzərdə tutulan Daşaltı kəndi istiqamətində baş tutub. Gənc Azərbaycanlı Asim Manizadə SpaceX şirkətində işə qəbul edilib. LinkedIn-dəki profilində göstərdiyi kimi Manizadə bu ilin martından etibarən SpaceX-də kiber təhlükəsizlik mühəndisi vəzifəsində çalışaraq insanların Marsa ilk uçuşunun təhlükəsizliyini təmin edir. Azərbaycanlı gənc bundan əvvəl Facebook şirkətində 7 ildən çox kiber təhlükəsizlik, elektron cinayətlərin istintaqı sahələrində çalışıb, bir ixtirasına görə Birləşmiş Ştatlarda patent alıb. Manizadə Minnesota ştatının Carleton College-ni fərqlənməyə bitirib.
İTV xəbəri təqdim etdik. Gecəniz xeyirə qalsın.